Müəllimlərimə də çox-çox təşəkkürlərimi bildirirəm. Başda direktorumuz Səkinə müəllimə olmaqla hər birini təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Məzun adınız mübarək. Əziz məzunlar, sizi ürəkdən təbrik edirəm. Sizə və özümə uğurlar arzu edirəm. Bütün planlarımız həyata keçsin. Yolumuz açıq olsun, uşaqlar. Öncəliklə hamıya salam deyirəm. Məzun günümüzə xoş gəlmisiniz. Burada bizim üçün bütün il boyu əziyyət çəkən hörmətli müəllimlərimiz, əziz sinif rəhbərlərimiz və əziz doğma sinif yoldaşlarıma hər birinizə yolunuzun açıq olmasını diləyirəm və sizə çoxlu uğurlar arzulayıram. Hər biriniz inşallah buradan çıxandan sonra istədiyiniz yerlərə nail olasınız, istədiyiniz hər bir şey sizin olsun, hər şeyin ən gözəli sizlərin olsun, əziz məzunlar. Bu vaxta qədər bizim əziyyətimizi çəkən hörmətli direktorumuz, bu vaxta qədər yəni bizim məktəbimizin yaxşı təhsil almağımız üçün bizə görə yəni zəhmət göstərən, dəstək göstərən hörmətli direktorumuza təşəkkür edirik. Hörmətli müəllimlərimiz başda olmaqla, əlbəttə sinif rəhbərlərimiz Xanım müəllimə və Ceyhun müəllim olmaqla, onlara da dərin təşəkkürlüyümüzü bildiririk ki, və onlar da yəni bizim yanımızda oldular və əziz doğma sinif yoldaşları, sizin hər birinizə uğurlar arzulayıram. İnşallah yəni buradan çıxandan sonra da bütün həyatınızda uğurlar sizin olsun. Çox sağ olun. Salam hörmətli müəllimlər, qonaqlar, valideynlər və şagirdlər. İlk növbədə başda direktorumuz olmaqla bütün müəllimlərə, bizi dəstəkləyən bütün rəhbərlərə, məktəb rəhbərliyinə təşəkkürümü bildirirəm. Mənim zəhmətimdən çox sizin səbriniz, qayğınız və bizə olan inamınız bizim bu nəticələri göstərməyimizə səbəb olur. Məktəbdə keçirdiyimiz hər bir an bizim üçün unudulmaz bir xatirəyə çevrilir. Buradan bütün sinif yoldaşlarıma uğurlar arzulayıram. İnşallah səslərimiz daha yüksəklərdən gələr. Müəllimlər də bizdə qürur duyar.